Hər vaxtınız xeyir, kanal izləyicilərimiz. Hal-hazırda biz Masazır qəsəbəsində 569 nömrəli marşrutun yolunda Akima basıp küncəsində belə bir yerdən hündür və 2 mərtəbəli 4 otaqlı həyət evi təqdim edirəm. Sona qədər izləməyin tövsiyə edərdim. Bu evi hətta kreditlə də əldə edə bilərsiniz. Sona qədər izləyin, tam məlumatı əldə edəcəksiniz. Ümumi sot yarıməyəqin torpağın üzərində inşa olunub. Belə bir həyəti var. Əsas giriş hissəsidir. Darbazan çölündən də birbaşa marshrut avtobusdan metrosuna gedir. Düz Darbazan çölündən keçir. Qaz, su, işıq, kanalizasiya, hər bir şey var, küçəsi asfalt. Ünvanı bir daha vurğulayım. Masazır qəsəbəsində şok marketin arxa istiqamətindədir. Böyük yaraz marketə yaxın bir yerdə yerləşir. Yeri də çox gözəl, hündür yerdədir. Mərtəbə arası betondur. Tam keyfiyyətlə inşa olunmuş bir 4 otaqlı həyət evidir. Sənədləri də tam qaydasındadır. Və bu hissədə də yerin su sayğacı qoyulub çölü, su xətti çəkilib və kombi çıxışları da bu hissəyə verilib. Yəni kombini bura rahat şəkildə yerləşdirmək olar. Plitəkanın alt hissəsinə maşını rahat şəkildə keçəcək otutdurmaq yeri də qalır. Bir daha vurğulayım ki, 4 otaqdır. Kreditlə də əldə etmək olar. Şərtləri bir qədər sonra hamısını tam şəkildə sizlərə deyəcəm və evin nad qiymətində deyəcəm. Yuxarıdan bu isə göstərim. Həqiqət bu qaydadadır. Mənzərəsi də birbaşa duz gölünə Çox gözəl bir yerdə yerləşir, havası təmiz. Küçəsi asfalt, marşrut da birbaşa bu qapıdan keçir. Evin üz görünüşü də yuxarıda ayrıca eyvanı var. Və keçirəm evin içində olan şəraiti göstərəm sizlərə üç olaraq. Dəhlizə daxil olmuşuq, ilk otaq. Görürsünüz, dəhliz dəhlizin bu hissəsində əlavə boş bir yer var. Əlavə pəncərəsi də var. Döşəmə laminatdır. Və belə ümumi ikinci mərtəbə qalxan pətəkan görünürsüz. Daxiləsinin baş tərəfində bizdə hamam otağıdır. Tam təmirdir. Aksessuarlarla tanış əsasındadır. Pəncərənin alt hissəsidir. Ümumi dəhlizin görünüşünü görürsüz. Burada əlavə pəncərənin altında boş bir yeri var. Lazımsız əşyaları yığmaq üçün. Tam düşünülmüş şəkildə. Burda evin mətbəx hissəsidir. Yəni evin xonasıdır. Pəncərəsi də açıqdır. Yəni, Pəncərə də birbaşa bu tərəfə də yol deyir. Mətbəx mebeli bu hissəyə quraşdırıldıqdan sonra bir hissə də rahat şəkildə otub durmağa yer qalır. Mətbəx mebeli alt hissəsi də betondur, üstü granitdir. 2-ci mərtəbəni də son ayağın görsə göstərəcəm tam şəkildə və bir daha vurğulayım ki, ev kreditlə də aldıqla bilərsiniz. Bu qonaq otağıdır. Evimiz 4 otaqlıdır, 150 kvadratdır. Sənədləri tam qaydasındadır. Yəni çıxarışımız var kombi xəttləri hamsa ayırılıb hər biri çəkili. Dəhlizində kombi xətt dairəcə var. O göstərdiyim qonaq otağında və mətbəxdə də kombi xətti ayrılıqda var. Qalxan ikinci mərtəbə olan şarxı göstərib. İkinci mərtəbəyə qalxmışıq. Hal-hazırda ikinci mərtəbədəyik. Və bu ikinci mərtəbədə bizdə 3 ədəd yataq otağı var. İlk sonra ən kiçiyini göstərim. Ən kiçiyə yataq otağı budur. Və bunda özünün ayrıca eyvanı, yəni balkonudur. Balkondan da mənzərəsi birbaşa düz görünür. Tam geniş yataq otaqları olan bir həyət evidir və keçirəm üç böyük yataq otağını göstərib. Belə bir böyük yataq otağıdır. Və indi ən əsas deyəcəyim məlumatda diqqətlə dinliyir. Evin nağd qiyməti 80.000 manatdır. 80.000 manatlı kreditlə nəzərdədə bilərsiz. Bank vasitəsilə əldə edə bilərsiniz. İlkin ödəniş 80.000-in 50-60% olması ilə 17% illik olmaqla bank şərtləri 17% olmaqla illiyi əldə edə bilərsiniz. Aylığı da hərcə gəlir çıxır. 800-1200 manat arası dəyişə bilər. Amonağ qiymətə əşrafinin mərhətinə nağd əldə edə bilərsiniz, nağdda da endirim əldə edəcəksiniz. Ev 4 otaqdır, böyük yataq otağına baxdıq və bu da evin digər orta ölçülü olan yataq otağıdır. Bir daha məlumatı bildirəm. Masazır qəsəbəsində Akimova stansiyasına yerləşir. 569 nömrəli marşrutun yolunda məhsuldan birbaşa avtovəzal metrosuna gedir. Və burada da eyni ikinci mərtəbəyə aid olan hamam otağıdır. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. YouTube və Instagram kanalımıza abunə olmağı unutmayın. Abunə olursanız, şəhərə çıxacaq bina və həyət ilə bağlı bir ilimizə içfora siz də riyziya biləsiniz.